Salam değerli YouTube izleyicilerimiz. Bugün size tamamıyla şəxsi tikili, yaşayışlı bütün eşyaları ilə birlikdə satışa çıxan həyət evimizi təqdim edəcəm. Eşyalardan bəzi kiçik eşyalar var götürüləcək. Onları da video daxilində sizə təqdim edib göstərəcəm. Videomuzu sona qədər izləyin ki, evin bütün məlumatları videonun daxilində qeyd edirəm. Əlavə evin obyekti də var. Obyektinin həyətindən də çöl tərəfindən də xodu var. Həqiqətən də dəyərindən aşağı qiymətdə satışa çıxdı. Əlim yanda da şəxsi tikili evdir. Evin yerləşdiyi yer Məhəmmədli dairəsinin yaxınlığı. Yəni Məhəmmədli Kürdəxanın yolu gedir əsasən. Əsas yola da yaxın məsafədə yerləşir. 2,7 sot torpaq sahəsindədir. Bu otaqda gördüyünüz bütün mebellər qalır. Bir tək televizor və stol dəsti götürülür qonaq otağında. 4 otaqda evin ümumi sahəsi 140 kvadratdır. Evin videonun sonunda çölümdə sizə göstərəcəm. Heç bir qonşu evinə zabonu bitişi yoxdur. Hər tərəfindən məsafəsi saxlanılaraq tikilib. Pəncərəsinin reşetkasına qədər qoyulub. Tam hazır girib yaşayabiləcəyimiz evdir. Qiyməti cəmi 63 min manata. Satışa çıxdı. Real alıcılara endirim olunacaq. Bura evin çamaşırxanası. Burada yerləşir hamamı və sanitar qovşağı. Evin həyətində yenə əlavə sanitar qovşağı var. Evdə istilik sistemi kombidir. Sənət torpağın çıxarışı qiyməti 63 min manat. İndi isə gedək həyətində sizə göstərim. Bundan da videomuzu tamamlanmış olaq. Evin hər tərəfinin yaşayış yeridir. Mətbəxi tamamilə istif oldu. Evin həyətinə maşın rahatlıqla daxil ola bilir. Məlumatları sonda bir daha təkrar edim. Məhəmmədli dairəsinin yaxınlığı, əsas yola yaxın məsafədə, 2,7 sot torpağın içində yerdən kürsüdə tikilib. Şəxsi tikili, yaşayışlı evdir. Obyektin kvadratı 30 kvadrat. Evin qiyməti 63 min manat. Real alıcılara endirimdə olunacaq. Evlə bağlı əlavə nə sualınız olarsa, buyurun zəng edin, məlumat alın. Videomu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.